اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله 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 İlahi əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi bu əzadarlığı bizdən qəbul elə. Hər kimin nə hacəti var, nə dərdi var, dərdin götürüb İmam Hüseyn qafısına gəlib, hamımızın dərdlərimizə dərman elə. İlahi bizi bugün öz evindən əli boş naumid yola salma. Dünyada İmam Hüseynin ziyarətindən, qiyamətdə şəfaatindən bizi binəsib eləmə. Ömrümüzün axırına can bizə halal, minnətsiz ruzu mərhəmət elə. Övlad həsrətində olanlara salih, sağlam övlad nəsib elə. Borclu olanların borclarını əda elə. Kimlər ki iştirak eləyə bilməyiblər, bizdən dua istəyiblər, iltiması dua deyiblər, hamısının hacətlərin rəva elə. İlahi qəlblərimizdən, ürəklərimizdən xəbərdarsan, ürəklərimizdən nə dərdlərimiz var, nə hacətlərimiz var, İmam Hüseyn Əli ilə həll elə. İlahi İmam Hüseyn ağaya ağlayan gözləri qiyamətin günündə ağlatma. Dəyərli əhl-i beyt məddahlarını Seyyid Peyman qardaşımı yerin göyün bəlasından hifz elə. Torpaqların azadlığı uğrunda canından keçən əziz şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Torpağımızın keşiyində, əmniyyətimizin, təhlükəsizliyimizin keşiyində dayananları yerin göyün bəlasından hifz elə. İlahi Azərbaycanımızın bayrağını dünyanın hər yerində buca elə. Bu xalqa, bu dövlətə, bu millətə xəyanət eləyənləri zəlil elə. Bu xalqa, bu millətə, İslama xidmət eləyənləri müvəffəq elə. İmam-ı Zamanın o yaralı ürəyin, o dərdli ürəyin bizdən razı elə. Rabbimizin zuhurun tez elə. Haqqı Muhammedin və alih və bi haqqı surətil mübarəkətil Fatihə məsələt.